İctimai birliklərin mədən sənayesinə şəffaflığın artırılması QHT koalisiyası üzvləri MHŞT üzrə beynəlxalq idarə heyətinə müraciət edib. 2017-ci ilin martın 8-də və 9-da Kolumbiyanın paytaxtı Bogota şəhərində keçiriləcək növbəti toplantı sərəfəsində MHŞT üzrə beynəlxalq idarə heyətinə müraciəti 140 koalisiya üzvündən 94-ünün dəstəklədiyi bildirilib. Lakin mediada yayılan siyahıda bəzi şəxslərin adları ilə bağlı yanlışlıqlar mövcuddur. Kanal 13 olarak bu barədə Mədən Sənayesinə Şəffaflığın Artırılması Koalisiyası Şura Üzvü Əlməmət Nuriyev ilə əlaqə saxladıq. İlk növbədə qeyd etməliyəm ki, Mədən Sənayesinə Şəffaflığı Koalisiyasının 94 üzvü, 140'dan 94 üzvü Azərbaycanın Mədən Sənayesində yaygıda fəaliyyətinin dayandırılmamasına, dayandırılmasının yol verilməzliyi ilə bağlıdır müraciət edib və Azərbaycan fəaliyyətini davam etdirməsini, tam hüquqlu üzv kimi bərpa etdirməsinə çağırır. Bu, koalisiyanın iradəsidir və bu proses ilə bağlı onu qeyd etməliyəm ki, biz saat dünənləri axşam Beynəlxalq İdarə Heyətinin katibliyi ilə danışdı və ingilis dilinə bütün materialları onlara göndərdik, müraciəti və 94 nəfərin imzasını onlara göndərdik. Ama Azerbaycan bir var ya, aynı zamanda daha sonra ise bunun Mədənsənə Şəffaflıq İAT koalisiyasında koalisiyası şəbəkəsində yaydıq. Orada yayanda Azerbaycan bir var ya, mühəndis texniki səhvlər olmuşdu. 3 texniki səhv olmuşdu. İlqar Hüseynin adı getmişdi orada. Halbuki İlqar Qasımov olmalıydı. Həmçinin Nazir Quliyev, bizim mərhum dostumuz Nazir Quliyevin də adı səhvən getmişdi. Halbuki onun yeni rəhbəri var orada. Orada Rafiq Alışovdur. Səhvən o cümlədən Əziz Orucovun əvəzinə Anar Orucovun adı getmişdi. Sonra dərhal bir neçə dəqiqə sonra, biraz 15 dəqiqə sonra biz dərhal şəbəkədə məlumat yaydıq. Amma sadəcə orada bir qrup, bir neçə nəfər fürsətçi adam var. Bundan istifadə edib başladılar ki, çünki onlar şoka düşmüşdülər. O şokun təsiri altında fikirləşirdilər ki, onlar düşünmürlər ki, 94 nəfər, yəni mütləq əksəriyyət yaydayın buna səs verəcəkdir. Onlar şoka düşdüyü üçün başladılar bu cür, belə deyək ki, aşağıdan zərbə, bu aşağıdan aşağı zərbə edir. Və aldı ki, biz təqsimi vermişdik ki, burada yanlışlıq olub. Sadəcə olan bir qrup fürsətli deyirəm ki, qərərli adamlar şoka düşdüyündən bu məlumatı yanlış formada verdilər. Biz tam olaraq ingilis dilində olan siyahını göndərdik və biz istənilən şəxsə də təqdim edə bilərik. Bunlar spekulyasiya etməsinlər. Sadəcə olaraq biraz daha və bu həm də eyni zamanda bu adamların tamamilə iflasa uğradığını göstərir. Onlar doktorluq ki, legitimliyi itirmiş şəxslərdir. Ümumiyyətlə, əgər çox bu arzu edirlərsə bu dırnağı tərsi bəzi şəxslər, gedib Beynəlxalq İdarə Heyətinə bir müraciət etsinlər, orada baxsınlar, görsünlər ki, oradakı siyahı da kimlərdir. Halbuki o siyahı şəbəkədə yayılan əvvəl göndərilmişdir. Və mən eyni zamanda fürsətdə bütün qadis üzvlərinə təşəkkür edirəm ki, dəstək verdilər. Azərbaycanın maraqları naminə, vətəndaş cəmiyyətinin maraqları naminə, şəxsi maraqları yox, vətəndaş cəmiyyətinin maraqları naminə bu prosesə dəstək verdilər və artıq Beynəlxalq İdarə Heyətində də əsil koalisiyanın iradəsi göründü. Siyahıda adı keçən şəxslərdən Anar Orucovla əlaqə saxladıq və o koalisiyanın adından yayılan bəyanatı imzalamadığını bildirdi. Həmçinin əlavə etdi ki, sənədi imzalamamasının səbəb bəyanatda yazılan bəzi fikirlərlə razı olmamasıdır. Bildirmək istəyirəm ki, Azərbaycan Neft Mədən Sənayesində Şəffaflıq Koalisiyasının adından yayılmış bəyanatda mənim adımın olması, yəni Anar Orucov imzasının olması bu həqiqətə uyğun deyil. Çünki mən əslində koalisiyanın adından yayılan bəyanatı imzalamamışam və nəyə görə imzalamamışam, qısaca olaraq buna da bir aydınlıq gətirmək istərdim. Əslində ona görə imzalamamışam ki, orada yazılan, bəyanatda yazılan bir çox fikirlərlə mən qətiyyən razı deyiləm. Çünki Azərbaycanda vətəndaş cəmiyyətinin yaxşılaşması üçün, vətəndaş cəmiyyəti ilə bağlı, azad media ilə bağlı şəraitin yaxşılaşdırılması üçün total tədbirlər həyata keçirilməyibdir. Müəyyən işlərin görülməsini qeyd eləmək olar, Nazirlik Kabinetinin qərarlarının olmasını qeyd eləmək olar, amma total fəaliyyət həyata keçirilməyibdir və bunun nəticəsində də mən belə bir bəyanatı təbii ki, imzalamazdım və imzalamamışam da. Mən arzu eləyərdim ki, Azərbaycan dövləti üzərinə düşən öhdəlikləri yerinə yetirsin. Mən çox istəyərdim ki, Azərbaycan hökuməti əks fikir daşıyıcılarına qarşı dözümlülük nümayiş etdirsin. Çünki bu heç yol verilməz haldır ki, əks fikir daşıyıcısı olan mətbuat nümayəndələri, sərbəst video blogerlər, audio blogerlər, ümumiyyətlə blogerlər və
eləcə də vətəndaş cəmiyyəti nümayəndələri təqiblərə məruz qalsın, təzyiqlərə məruz qalsın. İndi demokratik dünyanın tələb etdiyi bir mühitdə yaşayırıqsa, demokratik dünyanın tələb etdiyi bir sistem qurmaq istəyiriksə, biz mütləq alternativ fikirlərə dözümlü yanaşmalıyıq. Bunun başqa bir yolu yoxdur. Bu dözümlü yanaşmayanların özünün problemi çıxacaqdır. Necə ki, artıq Azərbaycanın MHŞ-dən çıxarılması ilə bağlı bu məsələ gündəmə gəlibdir. Və çox ümid edirəm ki, Azərbaycan hökuməti vəziyyəti düzəltməyə çalışacaq və MHŞ-də də Azərbaycanla bağlı daha bir şans, bəlkə də bu sonuncu ola bilər, amma daha bir şansı tanıyacaqdır ki, Azərbaycan öhdəliklərini yerinə yetirsin və belə bir əhəmiyyətli təşəbbüsdən, əhəmiyyətli beynəlxalq təşəbbüsdən xaric edilməsin. Kanal 12 açıqlama verən Akif Qurbanov isə bildirdi ki, mədən sənayesində şəffaflığın artırılması təşkilatı adından yalnız onun rəhbər orqanları çıxış edə bilər. Heç bir halda koalisiyanın üzvü qurumun adından çıxış edə bilməz. Akif Qurbanovun sözlərinə görə heç kim toplanaraq koalisiya adından imza toplaya bilməz. Koalisiyanın mədən sənayesində şəffaflığın artırılması koalisiyasının əsasnaməsinə görə koalisiya adından yalnız onun rəhbər orqanları çıxış edə bilər. Koalisiyanı yalnız onun rəhbər orqanları təmsil edə bilər. Koalisiyanın ali orqanları ümumi yığıncaqdır və ümumi yığıncaqdan sonraki rəhbər orqan isə şuradır. Koalisiyanın şurası ümumi yığıncaq tərəfindən seçilir və ümumi yığıncaqlar arası dövrdə koalisiyanın işinə rəhbərlik edir. Və koalisiya şurasının qərarları ilə yalnız koalisiya şurasının təmsilçiləri koalisiyasından danışıqlar yapılar bilər və yaxud da ki, koalisiya şurasının adından yalnız sənədlər göndərilə bilər. Heç bir halda koalisiyanın hər hansı bir üzvü koalisiyanın adından sənədlər göndərə bilməz və ya bəyanatlar imzalaya bilməz. Yalnız o şuranın qərarı əsasında şura tərəfindən görəvləndirilmiş şəxslər edə bilər. O baxımdan da koalisiya şurasının qərarı əsasında idarə heyətinə 4 mart tarixli öz şura iclasında müraciət qəbul olunub və həmin müraciətdə ölkənin gerçək problemləri və MHD standartlarına uyğun İAİT idarə heyəti tərəfindən qərar verilməsi nə çağırış edilib. O baxımdan da başqa kimsənin koalisiya üzvləri olaraq yığışıb imza toplanması və onu koalisiya adından göndərilməsi bu yol verilməzdir və bütün koalisiya üzvləri koalisiya əsasnaməsinin tələbinə əsasən əsasnaməyə tabi olmalıdır, onun qaydalarına tabi olmalıdır və şuranın verdiyi qərarlara uyğun davranmalıdır. O baxımdan da bu prosesdə yalnız koalisiya şurasının verdiyi qərar legitimdir. Hər hansı bir üzvlərin topladığı imza və yaxud da ki, göndərilən sənədlər koalisiya adından hesab oluna bilməz.